Nəhayət ki, məhkəmə istintaq araşdırması yekunlaşdı. Mən ilk gündən deyirdim ki, bu formal olaraq bir prosedur qayda həyata keçirilir. Əslində mən tam səmmi yəni bir şey etiraf edim ki, başqa iki qrupla müqayisə edəndə bizim hakim və dövlət ittihamçılarımız onlardan fərqli idilər. Bir dirənmə məsələsində işitmişik hökmün oxunmasında. Absurd bir cinayət içində təqsirli bilinmişik. Tam absurd və kökü olmayan. Apellyasiya şikayəti verəcəm. Yəni bu işin sonuna kimi varıq inşallah. Adımda məhkumluğun olması gələcəkdə mənim həyatım üçün çox pisdir. Həyatıma təhlükədir. İşə götürülmək olmayacağına filan bəsməkən yəni bir sıra problemlər yaradacaq mənə. Üstəlik də ev həbsində deyək də olduğum bir neçə müddəti yəni ölkədən xaricə çıxa bilməyəcəm. Halbuki mən gedib işləyib pul qazana bilərdim. Ölkə daxilində də ki, həbsdə yəni adımda məhkumluq olacaq, heç bir dövlət işinə qəbul olunmayacaq. Nədir, sifarişdə həbs var ortada.